günlərdir Azərbaycan-Ermənistan sərhəddində, eyni zamanda cəbhədə müəyyən bir gərginlik var. Azərbaycan tərəfi şəhid verib, şəhidlər verib. Qarşı tərəf, Ermənistan tərəfi hələlik şəhidin olmadığını bildirir. Yəni, rəsmi məlumatları belədir. Ümumiyyətlə, Real Partiyasının hazırki dövrdə bu başlayan hadisələrə, bu problemə münasibəti necədir? Təşəkkür edirəm. Mən də izləyiciləri salamlayıram və fürsətdən istifadə edərək şəhid ailələrinə dərin başsağlığımı bildirirəm. Yaralanan qazilərimizə acil şəfalar diləyirəm. Maraqlı olan odur ki, bu son olaylar Azərbaycan-Ermənistan sərhəddində baş verir. Və Dağlıq Qarabağın işğal altındakı rayonlarında və yaxud da bölgələrində hansında ki, erməni ordusu, Ermənistan ordusu və separatçıların nəzarətindədir. Orada bu hadisələr baş verməyib. Və bu insanı dünən də Naxçıvanda yeri gəlmişkən də sərhəddə atışmalar oldu. Bu insanı istər-istəməz düşündürür ki, nədən məhz Azərbaycan-Ermənistan sərhəddində bu hadisələr baş verir. Mənə elə gəlir ki, bu Ermənistan tərəfdən atılan bu provokativ addımların yeganə səbəbi Rusiyanın münaqişəyə münasibətinin nəbzini bir daha yoxlamaqdır. Heç kimə sir deyil ki, Paşinyan hökuməti ilə Rusiya dövləti arasında, Kreml arasında müəyyən fikir ayrılıqları var. Deməzdim ki, tamamilə əks qütüblərdədirlər, xeyir. Amma müəyyən fikir ayrılıqları var və bu yaxınlarda Ermənistanda demək olar ki, əks inqilabın qarşısı alındı. Rusiya bağlı bir çox insanlar həbs olundu, hətta Köçəryanın həbsi və Sarkisyanın demək olar ki, ev həbsində olması, Çarukyanın həbsinə cəhd və onun toxunulmazlığının götürülməsi, heç kimə sir deyil ki, Çarukyan öz milyonlarını Rusiyada qazanıb və Rusiya tərəfindən ciddi təşviq olunan insanlardan biridir. Və bir əks inqilab cəhdi oldu Paşinyana qarşı və bunun qarşısı alındı müəyyən mənada. Bir neçə generalların hətta həbsi oldu, işdən çıxarılmalar oldu. Və bu hadisələrin fonunda məhz Azərbaycan-Ermənistan təmas xəttində, Dağlıq Qarabağda deyil də təmas xəttində bu hadisələrin olması Paşinyan komandasının Rusiyanın mövqeyini dəqiqləşdirilməsinə, OKDP adlanan bir qurum var, bilirsiniz, Kollektiv Təhlükəsizlik Şurası və Ermənistan və Rusiya da ora daxildilər və Rusiyanın yaratdığı kiçik bir proto-NATO-dur, yəni NATO tipli bir təşkilatdır və həmin təşkilatın müqaviləsinə görə təşkilat üzvlərinin birinə olan hücum və yaxud da birinin müharibədə iştirakı digərlərinin də avtomatik olaraq həmin müharibədə iştirak etməsi anlamına gəlir. Və bu anlamda Ermənistan belə provokativ addımlar atmaqla Rusiyanın münaqişənin Ermənistan tərəfdə bu münaqişədə iştirak etdiyini ya sübut eləmək, ya təsdiq etmək və Ermənistan əhalisinə bununla bağlı mesaj göndərməkdir ki, Rusiya ilə münasibətlərin müəyyən problemlərin olmasına baxmayaraq, Rusiya hələ də Ermənistan və yaxud da Paşinyan hökumətinin arxasındadır. Yəni, bu provokasiyaların məhz sərhəddə baş verməsinin yeganə anlamı bundan ibarətdir. Və təbii ki, Azərbaycan tərəfdən də adekvat addımlar atıldı, ordu müxtəlif cavablar verdi. Ermənistan tərəfdən olan itkilər haqqında məlumat yoxdur, cəmi iki nəfərin yaralandığı haqqında məlumatlar dolaşır, amma Ermənistanın sosial şəbəkələrində gedən müzakirələrdən görünən odur ki, o tərəfdə də itkilər var. Sadəcə bunu rəsmi İrəvan etiraf etmək və yaxud da bununla bağlı rəsmi məlumat yaymaq istəmir. Və ola bilər ki, bir müddətdən sonra bununla bağlı müəyyən Ermənistan tərəfdən açıqlamalar gəlsin. Çünki indiki dövrdə, 21-ci əsrdə internet dövründə kimlərinsə həlak olduğunu uzun zaman gizlətmək mümkün deyil. Ola bilər ki, yaxın günlərdə biz bununla bağlı müəyyən addımların olduğunu görəcəyik Ermənistan tərəfdən. Amma söhbət nədən gedir? Söhbət ondan gedir ki, Azərbaycan-Ermənistan münaqişəsinin uzun zaman donmuş halda saxlanılması mümkün deyil. Yəni, bir müddətdən sonra bunun müxtəlif həll yolları ilə bağlı addımlar atılmalıdır. Paşinyan hökuməti rəqs inqilabı adlanan bir proseslə hakimiyyətə gələndə belə bir fikir formalaşmışdı beynəlxalq ictimaiyyətdə ki, erməni əhalisi tərəfindən ciddi dəstəklənən bir insandır, bir komandası var. Son seçkilərdə 70%-dən yuxarı səs toplamışdı onun komandası və xalq tərəfindən dəstəklənən və Dağlıq Qarabağ klanından olmayan bir şəxs olduğu üçün çox güman ki, Ermənistan-Azərbaycan münaqişəsində müəyyən irəliləyişlərin olması ehtimalını özündə
belə bir gözlənti yaratmışdı. Amma bu baş vermədi və bunun baş verməməsinin ən böyük səbəblərindən biri odur ki, Ermənistan cəmiyyəti kifayət qədər militarist bir cəmiyyətdir və Dağlıq Qarabağ məsələsində torpaq, işğal altındakı torpaqların haqlı olaraq Azərbaycana qaytarılması məsələsində demək olar ki, Ermənistanda bunun lehinə ola biləcək və bunu dəstəkləyə biləcək qüvvələr, siyasi qüvvələr və cəmiyyət toplum yoxdur. Və Ermənistanda istənilən hakimiyyət dəyişsin, ən liberal, ən demokratik hakimiyyət belə olsa, işğal məsələsində ən militarist və ən belə qəddar bir yanaşma mövcuddur Ermənistan cəmiyyətində. Və bunları nəzər alaraq Paşinyan anladı ki, hər hansı bir güzəşdə getməsi Ermənistan-Azərbaycan münaqişəsində, Dağlıq Qarabağ işğalında, hər hansı bir güzəşd onun kariyerasına, siyasi kariyerasına sonlandıra bilər. Ona görə də heç bir güzəşd etmədən, ancaq təxribatlar yolu ilə, müxtəlif adımlar vasitəsilə Rusiyanın mövqeyini neytrallaşdırmağa çalışır. Paşinyanın ən çox qorxduğu məsələ ondan ibarətdir ki, əgər Rusiya ilə Ermənistan indiki rəhbərliyi arasında münaqişə dərinləşərsə, Paşinyanın hakimiyyətdən gedilməsinin yollarından biri Rusiya tərəfindən sanksiyalaşdırılmış və yaxud da göz yumularaq Azərbaycan ordusunun hücuma keçməsinə mane olmamaqla bir neçə ciddi uğur qazanır Azərbaycan ordusu, bir neçə torpaqların azad olunması ilə bağlı çox qısa müddətli və uğurlu əməliyyatlar keçirir. Rusiya bu işə qarışmır və nəticədə Ermənistanda ciddi daxili çatışma baş verir və Paşinyan hakimiyyəti devrilir. Və Paşinyan hökumətinin ən çox qorxduğu məsələ budur. Ona görə də indiki provokasiyalarla məhz bunun qarşısını almağa çalışır və Rusiyanın mövqeyini netləşdirməyə çalışır və öz cəmiyyətinə də mesaj verməyə çalışır ki, baxmayaraq ki, Rusiya ilə müxtəlif problemlər var, bu münaqişədə Rusiya tamamilə Azərbaycan tərəfdən çıxış etməsi mümkün deyil. Bu addımların neytrallaşdırılmasına çalışır. Ona görə məhz sərhəddə bu tip provokativ addımlar atır. Natiq bəy, biz hazır ki, Azərbaycan iqtisadiyyatı ilə müharibə etmək mümkündür? Yaxşı sualdır əslində, çünki müharibə daha çox iqtisadi, sosioloji, psixoloji, hətta faktorlarla bağlıdır. Beynəlxalq aləmlə, beynəlxalq aləmdə gedən proseslərlə bağlıdır. Əslində, gəlin açıq danışaq, bu indiki pandemiya şəraitində müharibə mümkün deyil. Çünki istənilən halda ciddi beynəlxalq qınaqla qarşılaşacağıq. Haqlı olduğumuza baxmayaraq, yəni torpaqlarımızın uzun illərdə işğalda olmasına baxmayaraq, hər hansı bir addımın atılması indiki dövrdə çox böyük bir beynəlxalq təpki ilə Azərbaycanı üzbəüz qoya bilər. Bəlkə də Ermənistanın bugün provokativ addımlarının səbəblərindən biri də məhz belə bir şərait formalaşdırmaq, belə bir algı formalaşdırmaq və Azərbaycanı yenidən beynəlxalq ictimaiyyətin qınaq obyektinə çevirməkdir. Ola bilər bu provokasiyaların məqsədlərindən biri də budur. Amma qlobal götürsək, əgər bir yaxın perspektivi, orta və uzun perspektivi götürsək, Azərbaycanın müharibə yolu ilə öz torpaqlarının alınması üçün ilk növbədə işğal altında olan torpaqların azad olunması üçün Azərbaycanın digər hissəsində, yəni işğal altında olmayan hissəsində ciddi bir rifah dövlətinin, ədalətli bir ölkənin qurulmasından keçir. Həm iqtisadi olaraq, həm hüquqi olaraq, həm siyasi olaraq. Çünki konsolidə olunmuş bir cəmiyyət olmasa, ciddi sosial, iqtisadi problemlərlə boğuşan bir cəmiyyət olsa, yəni işsizlik problemi olsa, inflyasiya məsələsi olsa, indiki son mart ayından bəri işsizlik sürətlə artır, sosial vəziyyət getdikcə kəskinləşir, getdikcə pisləşir, insanların dolanışığı çox aşağı düşüb. Və bütün bunların fonunda təbii ki, müharibə aparmaq ən azından müharibə aparan ölkənin əlini zəiflədir. Ona görə də artıq biz çox gecikmişik, amma heç olmasa bundan sonra Azərbaycanın tamamında ədalətli, rifah bir dövlətinin qurulması, beynəlxalq imicinin gözəl, yaxşı olan bir dövlətin qurulmasına ehtiyac var ki, həm iqtisadi məsələlər həll olunsun, həm siyasi məsələlər həll olunsun, həm də Dağlıq Qarabağ münaqişəsində və bunun sülh yolu ilə həllinin tükəndiyi nöqtəyə çatsaq, Azərbaycan öz legitim hüquqlarından istifadə edərək, BMT-nin nizamnaməsini əldə rəhbər tutaraq, daxili konsolidasiyaya əsaslanaraq, yəni bütün xalqın birgə olduğuna əsaslanaraq, antiterror əməliyyatları apara bilər öz ərazisində və öz ərazisinin bir neçə hissəsini təmizləmək üçün addımlar ata bilər. Və bunun üçün dediyim kimi, Azərbaycanın digər hissəsində ədalətli rifah dövlətinin olması birinci şərtdir. İndiki dönəmdə çox təəssüf ki,
sosial, iqtisadi və siyasi problemlərlə bu qədər qütbləşmənin olduğu bir cəmiyyətdə olduğumuzu nəzərə alaraq müharibə aparmaq mümkün deyil. Mümkün deyil. Sadəcə həm iqtisadi potensiala görə, həm siyasi gərginliyə görə, həm sosial gərginliyə görə müharibə üçün şərait yetişməyib. Və bunun yetişdirilməsi üçün Azərbaycan hökuməti ciddi addımlar atmalıydı. Çox təəssüf ki, zaman itirmişik, böyük bir zaman itirmişik. Amma şərait deyilsə, həm də bu başlayan hadisələr dayandırılmalıdırmı? Məsələn, bir çox insanlar, elə sosial şəbəkələrdən də siz aktivsiz izləyirsiniz yəqin ki, müharibə tələb edir. Dayandırılmalıdırmı? Əgər biz başlamamışıq axı ki, biz də dayandıraq. Yəni, provokasiya Ermənistan tərəfdən gəlib, erməni tərəfdən gəlib. Və onlara layiqli cavab sərhəddə verilsə, zaten bu dayandırılacaq. Mən indiki dövrdə uzun müddətli hərbi əməliyyatların, böyük miqyaslı hərbi əməliyyatların müharibənin olmasına inanmıram, mümkün deyil. Yəni, beynəlxalq konyunktur buna uyğun deyil, daxili konyunktur buna uyğun deyil. Sadəcə Ermənistanda da, Azərbaycanda da ciddi sosial problemlər var. Koronavirusla bağlı, pandemiyanın geniş yayılması ilə bağlı ciddi problemlər var. Və bu problemlərin həllində hər iki ölkənin hökumətləri aciz qalıb. Daxili problemlərin həllində. Mənə elə gəlir ki, Ermənistan tərəfdən atılan bu provokativ addım həm də daxili problemlərdən biraz nəzər diqqəti yayındırmağa cəhddir. Və Azərbaycan hökuməti də bu provokasiya getməməlidir. Azərbaycan hökuməti də daxili problemləri belə patriotik hisslərlə ört-basdır etməməlidir. Çünki daxildəki olan problemlər həll olunmasa, arxa cəbhəmiz güclü olmasa, ön cəbhədə uğur qazana bilmərik. Bu mümkün deyil. Ona görə də zaten böyük miqyaslı, iri miqyaslı hərbi əməliyyatların olacağına inanmıram. Mən insanların hisslərini anlayıram. Təbii ki, artıq 30 ilə yaxındır ki, az qala bu münaqişə davam edir. 26 ildir atəşkəs dövründə yaşayırıq. Yəni, atəşkəs imzalanan gün, anadan olan şəxs, bugün 26 yaşı var. Bəlkə də evlidir, bəlkə də uşaqları var. Yəni, bəlkə də o rayonlardan məcburən qaçqın düşən insanların böyük əksəriyyətinin artıq ailəsi, uşaqları var. Yəni, 30-35-40 yaşında insanlardır. Mən uşaq vaxtı oradan və yaxud da gənc vaxtı oradan çıxanları deyirəm. Yəni, bu insanların hisslərini anlayıram. Amma belə hisslə və yaxud da emosiyayla bu məsələlərə yanaşmaq doğru deyil. Çünki emosiyayla yanaşdıqca səhv etmək imkanları da artır. Yəni, sən səhv eləyə bilərsən. Ona görə emosiyaları bir kənara qoymaq lazımdır. Ağılla, başla, soyuq ağılla məsələni təhlil etmək lazımdır və buna uyğun da adekvat addımlar atılmalıdır. Natiq bəy, biz hazırki dönəmdə beynəlxalq aləm nə deyir, deyilənlərə Azərbaycan reaksiyasının olmalıdır. Yəni, nəzərə alsaq ki, heç kəsə sir deyil ki, Dağlıq Qarabağ münaqişəsinin həll olunmasında Rusiyanın da bir əli var. Mən diqqətlə izləməyə çalışdım son 2-3 gündə beynəlxalq reaksiyaları. Əslində, standart reaksiyaların gəldiyini gördük. Yəni, hamı sülhə çağırdı, hamı danışıqlar masasına çağırdı, istəyir ATƏT olsun, Avropa Birliyi olsun, Amerika Dövlət Departamenti olsun, BMT-nin açıqlaması oldu bununla bağlı. Amma maraqlı nədir? Maraqlı odur ki, Rusiya tərəfin bu məsələdə mövqeyi çox aydındır açığı. Rusiya bu problemin həllində maraqlı deyil. Fərqi yoxdur kimin xeyrinə. Məsələn, bir anlıq təsəvvür eləyək ki, Dağlıq Qarabağ münaqişəsi ermənilərin xeyrinə həll olundu və Rusiyanın köməyi ilə. Nə baş verəcək? Azərbaycan təbii ki, tamamilə Rusiyadan üz döndürəcək. Baxmayaraq ki, indi Azərbaycan hökuməti balanslı siyasət aparmağa çalışır. Həm Rusiya ilə, həm Qərblə normal münasibətlərin olduğuna çalışır. Əgər ermənilər tərəfdən Rusiya çıxış edəcəksə və ermənilərin xeyrinə Qarabağ məsələsi həll olunacaqsa, nə baş verəcək? Azərbaycan tamamilə üz döndürəcək Rusiyadan. Tamamilə Rusiyadan qopacaq və tamamilə Qərblə daha yaxın münasibətlərin qurulmasına çalışacaq. Ermənilər nə edəcək? Bir müddətdən sonra, eyfariya bitdikdən sonra artıq Dağlıq Qarabağ məsələsi yoxdursa, bu problem yoxdursa, deməli Rusiyanın təzyiq imkanları da yoxdur həm Azərbaycana, həm Ermənistana. O zaman nə baş verəcək? Ermənistan da yavaş-yavaş Rusiyadan ayrılaraq, aralanaraq bu problemin rıçaqlarının Rusiyadan əlindən çıxdığından istifadə edərək yenidən qərbə yönələcək. Eyni qaydada bir anlıq düşünək ki, Rusiya Azərbaycan tərəfdən çıxış eləyir və bu münaqişənin həllində Azərbaycanın yanında yer alır və Azərbaycan bütün torpaqlarını azad eləyir, Dağlıq Qarabağı azad eləyir, Xankəndinə bayrağımızı tikirik, öz hakimiyyətimizi, hökumətimizi bərpa eləyirik.
Ermənistanla eləyəcək, təbii ki, inciyəcək tamamilə Rusiyanın hərbi bazalarının oradan çıxarılması ilə bağlı qərar çıxarılacaq, gündə mitinglər olacaq, nə bilim, Rusiya bayraqları yandırılacaq, Putinin portretləri yandırılacaq ki, çıxın buradan. Və nəticə itibarilə Ermənistan daha tez qərblə yaxınlaşması baş verəcək, Rusiya da Ermənistanı bir dəfəli itirəcək və nəticə itibarilə Azərbaycan da bir müddətdən sonra bütün problemlərini həll edəcəksə, iqtisadi münasibətlərinin, siyasi münasibətlərinin daha çox qərblə bağlı olduğunu nəzərə alaraq, bizim xarici ticarətin az qala 80%-i qərbə bağlıdır. Avropa Birliyinə bağlıdır, İsrailə bağlıdır, yəni qərb dövlətlərinə bağlıdır. Və bu, Azərbaycanı yenidən qərbə daha da yaxınlaşmasına səbəb olacaq. Nəticə itibarilə bu məsələ həll olunacaqsa, Rusiya Cənubi Qafqazda bütün rıçaqlarını itirə bilər. Zaten Gürcüstanda itirib. Gürcüstanda edə biləcəyini maksimumunu etdi. Həm Abxaziyanı, həm Asetiyanı Gürcüstandan qoparmağa nail oldu, müvəqqəti də olsa. Və onların müstəqilliyini, dırnaq içində müstəqilliyini elan etdi. Və dırnaq içində hər iki dövlətlə, o qondarma qurumla təhlükəsizlik müqaviləsi bağladı. Və hər iki Abxaziyada da, Cənubi Asetiyada da öz pasportunu paylayır. Rusiya pasportunu paylayır bütün əhaliyə. Və artıq oranı gələcəkdə tamamilə Gürcüstandan qoparılmağa, de facto qoparıb, de jure qoparmağa çalışacaq. Gürcüstan zaten Rusiyanın təsirindən çıxıb, demək olar ki, çıxıb və tamamilə qərb yönümlü yol tutur. Və bu münaqişənin həlli, Dağlıq Qarabağ münaqişəsinin həlli isə Cənubi Qafqazın tamamilə Rusiyanın nəzarətindən çıxacağından xəbər verir. Əgər bu məsələ həll olunacaqsa, həm Ermənistan, həm Azərbaycan tamamilə Rusiyanın orbitindən çıxacaq. Bu, Rusiya üçün çox böyük təhlükədir. Ona görə də Rusiyanın prioriteti Dağlıq Qarabağ münaqişəsini bacardıqca uzatmaqdır. Daha bir 30 il, 20 il, 50 il uzatmaqdır. Və bu münaqişə vasitəsilə hər iki ölkəni öz orbitində saxlamaqdır, öz təsirində saxlamaqdır. Ona görə də Rusiyaya qalsa, bu münaqişə Rusiyaya qalsa, heç vaxt həll olunmayacaq. Bu münaqişənin həlli yolundan ibarətdir ki, Azərbaycanda da rifah dövlətinin, hüquqi dövlətin qurulması, demokratik dövlətin, hökumətin yaradılması və ehtimat hökumətinin, xalqın ehtimatını qazandığı bir hökumətin formalaşması lazımdır ki, həm Qərblə, həm Rusiya ilə normal diplomatik dildə danışa bilsinlər. Yəni, o təziqlərə davam gətirə bilsinlər. İndiki Azərbaycan hökuməti nə Rusiyadan gələn, nə Qərbdən gələn təziqlərə davam gətirə bilmir. Və müxtəlif addımlarında, müxtəlif məqamlarda geri addım atmağa məcbur olur. Ona görə də Rusiyanın bu məsələdə rolu, tarixi, dırnaq içində tarixi rolu münaqişənin həllinə imkan verməməkdir.